vətənimizə bir dənə canımı qurban olsun. Heç nə olmaz. Mən şükür yoxam Azərbaycan dağlası deyil. Sabahları minlərlə məni kimi şükür çıxacaq otarıdır. Məndən də qeyrətli, məndən də qəhrəman, məndən də nə bilim gedir. Nə bilim, düşmənə qan söylü qutduran insanlar çıxacaq. Bizi doğan analar, sabahları bizdən də qeyrətli olacaq. Bizə lazımdır bugün şərəflə, namusla, qeyrətlə bir olaq, umuru olaraq o şərəfsiz dərgə duracaq camıda və 90-93 illərdə başımıza açılan oyunları, 30 gəlinimizə o başlarına olan o zorakılıq gətirilən hadisələrin qisasını alaq. Şəhidlərimizin qisasını alaq. Bunu biz... Şəhid balam, qarələ çək balara, çox ah çəkib, çox cigəri dağlara, qoyub qabağıma gecə şəklini, səhərədək qucaqlayıb ağlara.